Eşhedü enne Muhammeden Resulallah. Hayyalessalâh. Hayyalessalâh. Hayyalefelâh. Hayyalelfelâh. Bismillah. Allahümme hamdolsun. Bugünleri gösterdiği için. Şükürler olsun, hamdolsun ya Rabbi, şükür. Şükür, şükür. Hamdolsun. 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 Ya Rabbi şükür. Şükür ve hamd ancak ona ait. Bu günleri bize gösterdi ya Rabbi şükür. Ya Rabbi şükür. Allah'ıma şükürler olsun. Şükürler olsun Allah'ıma. Dostlarımız, kardeşlerimiz. Şuşa məhsidini təmizləyir. Video çəkirəm. Ay komutan, mən də çəkirəm. Şuşa məhsidini təmizləyirik. Təmizləyirik Şuşa məhsidini. Verin o şərəf mənə də qismət olsun. Verin. Verin, mənə də çəkin. Çəkin. Amin, amin inşallah. Amin. Yaşasın Azərbaycan. Yaşasın Sıfırsanız. Bu tarafta tanıdığım var. Behruz, gel yerine yeri şaşırmışsın. Gel Sıfır. Gel bana. Çeksin. Qarabağ Azərbaycandır. Və budur. Şuşamızda Azərbaycan bayrağı dalğalanır. Və budur. Şuşa artıq Azərbaycanındır. Allahu Əkbər. Allahu Əkbər. Eşq olsun Azərbaycan qullarına. Eşq olsun Azərbaycan əskərinə. Eşhedü